Cəmiyyəti proqressivliyə aparan, cəmiyyətdə müsbət dəyişikliklərə aparan addımların əsasında şirkətlər dayana bilərmi və yaxud da şirkətlər bu rolun daşıyıcısı ola bilərmi? Yəni əslində bugünkü söhbətimizin əsas mövzusu budur. Biz nəyi görürük? Brend aktivizm son illərdə geniş vüsət alır və bu brend aktivizm nədir? Birinci onu başa düşək. Brend aktivizm şirkətlərin, korporasiyaların müsbət dəyişikliyə doğru, vacib deyil ki, bu arada bu həmişə müsbət olsun, hətta mənfi dəyişiklik də ola bilər. Dəyişikliyə doğru aparmaq üçün, dəyişikliyə doğru addım atmaq üçün mövqelənməsi, həmin istiqamətdə tədbirlər görməsi, məhsul buraxması və yaxud da bazarda kampaniyalar aparması və s. Bu müəyyən istiqamətlər ola bilər. Hüquqi məsələlərlə bağlı ola bilər, sosial məsələlərlə, siyasi, ətraf mühitin qorunması ilə bağlı ola bilər, hətta biznes mühitinin ümumilikdə inkişaf etdirilməsi ilə də bağlı ola bilər. Təxminən 20-30 il bundan əvvələ qədər məhsullar bir-birindən tamamilə fərqlənirdi. Yəni A məhsulu B məhsulundan müəyyən parametrlərinə görə üstün idi və yaxud da əksi idi və brendlər həmin məhsulu ictimaiyyətə çatdıranda daha çox A məhsulunu B məhsulu və yaxud da C məhsulu ilə müqayisə edirdilər. Biz nəyi görürük? Biznesdə commoditization deyə bir termin var. Yəni məhsulun belə deyək də funksionallığını yox, xüsusiliyini itirilməsi və adi bir məhsula çevrilməsi. Məsəl üçün kağız ilk kəşf olunanda çox xüsusi bir məhsul idi. Digər belə deyək də yazı materiallarından tamamilə fərqlənirsə, bu gün artıq demək olar ki, bütün kağız bizim üçün eynidir. Və biz bunu digər məhsul kateqoriyalarında da görürük. Yəni 10 il, 15 il əvvəl hər hansı bir smartfon xüsusi olaraq digərlərindən fərqlənirsə, bu gün smartfonlar demək olar ki, bir-birinə bənzərdir. Və buna görə də artıq brendlər məcbur olurlar ki, başqa bir pozisiya seçsinlər bazarda və məhsulu önə çıxararaq yox, məhsulun daşıdığı dəyərləri önə çıxarsınlar. Məhsulun və şirkətin daşıdığı dəyərləri önə çıxarsınlar. Yəni marketinq miksi adlandırdığımız və marketinqin əsasını təşkil edən bu ənənəvi formada 4P adlanırdı. Sonradan 7P keçirildi. Son dövrlər bura 8-ci P, purpose, yəni məqsəd olaraq daxil edirlər ki, hər bir brendin, hər bir məhsulun müştəriyə çatdırmalı olduğu bir məqsədi var. Bu müəyyən mənada müştəriləri həmin məhsulu niyə digər rəqib məhsullar arasında seçməli olduğunu göstərir. Bunun bazarda yüzlərlə nümunəsi var. Məsəl üçün brend tutaq ki, ekoloji olaraq daha az zərərlidir və yaxud da işçilərinə daha yaxşı münasibət göstərir və yaxud da xam malı sadəcə yerli istehsalçılardan alır və s. Bunların hamısını görə bilirik. Şirkətlər bunu niyə edir? Bunu birincisi başa düşmək lazımdır. Şirkətlər üçün bu birincisi profit maximization, yəni mənfəətin maksimuma çatdırılması deməkdir. Çünki cəmiyyət artıq 8-ci P dediyimiz o məqsədi axtardığına görə şirkətlər də buna fokus olurlar və həmin məhsulları, həmin brendləri axtarırlar ki, orada öz dəyərlərini tapa bilsinlər və elə brendlərə üstünlük verirlər ki, həmin brendlərin hər hansı bir məsələ ilə bağlı mövqeyi var. Vacib deyil ki, brend, şirkət, korporasiya bütün məsələlərlə bağlı mövqeyi ortaya qoysun. Amma onlar üçün vacib olan və yaxud da həmin istehsalçının istehsal prosesinə, satış prosesinə təsir edəcək məsələlərlə bağlı mövqeyi ortaya qoyan brendlərə üstünlük verilir. Belə bir yanaşma olduğuna görə şirkətlər də buna üstünlük verirlər. Bundan əlavə bir şey də vurğulamaq lazım ki, bəzən elə brendlər vardır ki, heç bir gəliri olmadığı halda belə o istiqamətdə addımlar artır. Buna xüsusilə də şirkətin yaradıcısının və yaxud da şirkətin idarə heyətindəki o vision dediyimiz, o uzaq görənliyi və yaxud da o insani keyfiyyətlərin yüksək olması buna gətirib çıxara bilər. Amma bir çox hallarda bunun əsasına dayanan məsələ şirkətlərin öz gəlirlərini, öz mənfəətini maksimuma çatdırması olur. Bunun da əsas səbəbi nədir? İnsanlar elə şirkətlərə, elə brendlərə üstünlük verirlər deyə brendlər də məcbur olub bu istiqamətdə addımlar atırlar. Bir şey də vurğulayım ki, yəni bu məsələ yeni bir məsələ deyil. Yəni son 10-15 ildə olan bir məsələ deyil. Sadəcə sosial medianın həyatımıza girməyi, birbaşa kommunikasiyanın artması bunu bizim üçün daha göz qabağında edir. Amma 30-cu illərdə, 40-cı illərdə biz görürdük ki, ABŞ-da feminizm hərəkatı yüksəliş keçirdikdə siqaret istehsalçıları artıq öz kommunikasiyasında qadınlara ağırlıq verməklə, siqaret çəkməyin məsəl üçün bir qadın azadlığı olduğunu vurğulamağa çalışırdılar. Və bu da müəyyən mənada həmin dövr üçün bir brend aktivizmi sayılırdı. Cəmiyyət yəni həmin ehtiyacları var idi və həmin ehtiyaclara uyğun brend addımlar atırdılar. Biz nəyin həmişə şahidi oluruq? Brendlər adətən risk götürmürlər. Yəni onların götürdüyü risk belə müəyyən mənada ölçülə bilən olur və
həmin ölçülə bilənlik limitləri çərçivəsində riskli addımlar atırlar. Yəni bu gün biz gördüyümüz məsəl üçün irqçiliyə qarşı, gender balansının qorunmasına qarşı, işçilərə bərabər münasibət göstərilməsinə qarşı və yaxud da cinsi əsaslı ayrı-seçkiliyə qarşı və yaxud da ətraf mühitin qorunmasına qarşı addımlar görürük ki, brendlərdən. Bunların hamısı təbii cəmiyyətdə olduğu üçün, insanlar tərəfindən tələb olunduğu üçün brendlər bunu həyata keçirirlər. İnsanlar bunu niyə tələb edir? O məsələyə baxmaq lazımdır. Bir çox belə deyək də aktivistlər, xüsusilə siyasi və sosial yönlü aktivistlər fikirləşirlər ki, konsumerizm, yəni istehlakçılıq insanları bir həyatın bir hissəsinə çevrilib və buna görə də insanlar brendlərdə də həmin dəyərləri axtarırlar. Psixoloji və sosioloji yanaşmalarda bəzi maraqlı detallar var. Məsəl üçün bəzi sosioloqlar hesab edir ki, və xüsusilə də aktivist olanlar hesab edir ki, insanlar əgər bu dəyərləri brenddə görürlərsə və onu istehlak etdiklərini düşünürlərsə, deməli onlar öz məsuliyyətlərini icra etdiklərini qərarına gəlirlər. Yəni nümunə verək, bizim heç birimiz belə deyək də sənayeləşmiş yeyintidən, sənayeləşmiş istehsaldan kənarlaşa bilmirik. Bu gün geyindiyimiz paltar, qəbul etdiyimiz qida hamısı bir sənayenin tərkib hissəsidir və bu sənaye hər nə qədər biz inkar etsək də təbiətə ciddi şəkildə ziyan vurur. Yəni 7 milyard insanın doyuzdurmaq, geyindirmək təbiətə ciddi ziyan vurur. Su resurslarından torpaq resurslarına və s. Amma biz görəndə ki, qəbul etdiyimiz qidanın, geyindiyimiz paltarın üstündə yazılıb ki, bu məhsul təbiətə ziyan vurulmadan qəbul edilib, biz bir növ özümüzü rahatlaşdırmış oluruq. Yəni biz düşünürük ki, okey, mən artıq öz üzərimə düşən vəzifəni icra etmişəm. Və buna görə də özümüzü rahatlaşdırmış oluruq və öz məsuliyyətimizi bir növ boynumuzdan ataraq şirkətlərin üzərinə yükləyirik. Son dövrlərdə nəyə şahid oluruq? Xüsusilə də belə deyək, son 5 il ərzində brendlərin arasında brendlərə qarşı insanlar tərəfindən ciddi şəkildə baskı var. Yəni hər hansı bir məsələyə münasibət bildirməyəndə onlara baskı görürük. Yəni bunu heç uzağa getməyə, hətta qlobal təcrübəyə baxmağa belə ehtiyac yoxdur. Ötən ilin payızında, 2020-ci ilin payızında müharibə dövründə yerli şirkətlər və yaxud da Azərbaycanda fəaliyyət göstərən xarici şirkətlər müharibəyə dəstək deməyək, Azərbaycan ordusuna dəstək, Azərbaycanın belə deyək də ərazi bütövlüyü uğrunda apardığı mübarizəyə dəstək vermədiyinə görə bir çox şirkətlər boykot olunur və yaxud da bu mübarizəyə dəstək verib, sonra geri addım atan şirkətlər. Məsələn, biz bunun şahidi olduq, McDonald's кейsində şahidi olduq ki, insanlar tərəfindən böyük təzyiqlə qarşılaşır. Bu da nəyi göstərir? Xüsusilə də internetin həyatımıza girişindən, iki tərəfli kommunikasiyanın artmasından sonra biz cəmiyyətdə qütbləşmənin şahidi oluruq və bu qütbləşmə istənilən halda bir məsələnin ya tərəfdarı, ya da əleyhdarı ortaya çıxarır. Ən yaxşı nümunələrindən biri 2018-ci ildə Nike-nin Colin Kaepernickin, yəni ABŞ himni səslənən zaman diz çökən və irqi ayrı-seçkiliyə etiraz edən atlet Colin Kaepernicki özünün Just Do It kampaniyasını, yəni belə deyək, Nike marketinqinin əsasına dayanan Just Do It kampaniyasının 20 illik münasibətlə çəkdiyi reklamın mərkəzinə qoymasıdır. Və bu çox böyük narazılıq yaratdı. Xüsusilə də belə deyək də konservativ deyəcəm burada, çünki həmin insanlar başqa cür adlandıra bilmirəm, qruplaşdıra bilmirəm. Bu məsələdə daha konservativ olanlar şirkəti boykot etməyə, məhsullarını yandırmağa, məhsullarını almamağa çağırdılar. Amma boykota əks olaraq biz boykot, yəni o əvəzinə you, yəni u olan məhsulu almağa sövq edən addımlar da gördük. Və nəticə nə oldu? Bir il ərzində, bir il yox, hətta 3 ay ərzində Nike satışlarında 31% bir artım oldu. Yəni insanlar, cəmiyyətdəki qütbləşmə brendlərə təsir edir, brendlərin yanaşmasına təsir edir və bu yanaşmanın bir də əks təsiri olur ya boykotla və yaxud da alışa sövq etməklə. Yəni biz McDonald's nümunəsində də bunun şahidi olmuşduq. Belə olan halda yəni biz məsuliyyətli alıcı və yaxud da savadlı alıcı demək istəyirəm, məlumatlı alıcı, məlumatlı istehlakçı şirkətlərə, korporasiyalara inanmalıdırmı deyə bir sual yaranır. Biz nəyi görürük? Son 10 il ərzində, hətta son 5 il ərzində xüsusilə desək, məhsullar artıq reklam olunmur. Böyük reklam kampaniyalarının əksəriyyətində dəyərlər və şirkətin daşıdığı missiya dayanır. Belə olan halda biz həmin şirkətlərə inanmalıyıq yoxsa yox? Məsəl üçün, A məhsulu deyək ki, cinsi bərabərliyi təşviq edir, onu reklam edir, əsas onu kommunikasiya edir. B məhsulu isə belə deyək də bir növ artıq arxaikləşmiş və yaxud da
60-cı, 70-ci, 80-ci illərə dayanan cinsi stereotiplərə əsaslanır. Yəni bunun şahidi oluruq. İstehlakçıların bəziləri A məhsulunu seçir, bəzisi B məhsulunu seçir. Amma bir şeyi nəzərə almaq lazımdır ki, bir çox hallarda qlobal brendlərin, yəni biz böyük bazara, dünya bazarına baxsaq görərik ki, bir çox brendlər bir və yaxud da iki şirkət, yəni müəyyən bazarda bir və yaxud da iki şirkət tərəfindən sahiblənir. Məsəl üçün bunun nümunəsini görmək. Unilever bir brendi üçün kommunikasiyada dediyim kimi xüsusi bir dəyəri diqqət mərkəzinə çəkirsə, başqa bir brendi üçün nisbətən daha ənənəvi kampaniya növünü seçir və hər iki brend əslində Unileverə məxsusdur. Yəni burada biz təzadı görürük. O zaman belə sual yaranır ki, biz şirkətlərə inanmalıyıqmı yoxsa yox? Bunun ən yaxşı nümunələrindən biri 2015-16-cı illərdə ABŞ senatoru Sheldon'ın ExxonMobil'ə qarşı olan belə deyək də təhqiqatları oldu. Həmin təhqiqatlarda biz nəyə şahid oluruq? O məlumatlarla, faktlarla göstərir ki, ExxonMobil dayanıqlı texnologiyanın, dayanıqlı enerjinin istehsalına sərf etdiyi investisiya əslində onun green və yaxud da yaşıl şirkət kimi görünməsinə sərf etdiyi investisiyadan daha azdır. Yəni şirkət faktiki olaraq yenilənə bilən enerji istehsalına daha az investisiya edir, nəinki həmin o investisiyanı reklam etməyə. Yəni belə olan halda biz şirkətlərə əslində inanmamalıyıq. Yəni müştəri olaraq şirkətin dediyi hər bir şeyə inanmamaq lazımdır. Və yaxud da başqa bir nümunə göstərim sizə. Fast fashion dediyimiz sürətli yenilənən geyim növləri var. Məsəl üçün Zara, H&M və yaxud da bir çox belə başqa istehsalçı var. Bir çox araşdırmalar göstərir ki, etiketlərin üzərində yazılan bu ətraf mühitlə bağlı olan qeydlər var. Məsəl üçün etiketin üzərində yazılır ki, bu məhsul, yəni məhsul olaraq yazılmır, amma ingilis dilində yazılan formasını tərcümə edeyim. Qeyd olunur ki, recycle olunan, yəni yenidən istehsal olunan materiallardan hazırlanır və müştəri də həmin məhsul alanda etiketə baxır və düşünür ki, bəli, məhsul yenidən istehsal olunan, yəni təkrar istehsala gedən materiallardan hazırlanır. Halbuki həmin belə deyək də not, həmin detal sadəcə etiketə məxsusdur. Yəni paltara heç bir aidiyyatı yoxdur. Bununla bağlı çox maraqlı araşdırmalar var. Konsumerizm, yəni belə deyək də istehlakçılarla, istehlakçı mədəniyyəti ilə mövcud kapitalist sistem arasındakı uyuşmazlığı göstərən bir çox araşdırmalar var. Və bir şey də demək lazımdır ki, həqiqətən cəmiyyətdə cəmiyyətin ümumi inkişafını aparan brend aktivizmlə çox düzgün formada məşğul olan brendlər də var. İstər bu deyək ki, təbiətin qorunmasında olsun, istər olsun ki, cinsi ayrı-seçkiliyi aradan qaldırmaq olsun, bu hüquqi məsələlərlə bağlı ola bilər, işçilərin həyat səviyyəsinin yüksəldilməsi ilə bağlı ola bilər. Yəni bunu düzgün edən şirkətlər də var, çox yalançı formada edən şirkətlər də var. Yəni biz bunu həm yerli bazarda da görə bilərik, həm xarici bazarda da görə bilərik. Burada müəyyən mənada məsuliyyət artıq həmin kapitalist sistemin əsas iştirakçı olan şirkətlərdən, korporasiyalardan müştərinin üzərinə düşür. Məsəl üçün belə platformalar var. Yəni telefon tətbiqləri var ki, barkodu skan eləyir tətbiq və istehlakçıya bildirir ki, bu məhsulu istehsal edən şirkət öz işçilərinə bərabər ödəniş eləyirmi? Yəni cinsi əsaslı ayrı-seçkilik eləyirmi yoxsa yox? Yəni bu biraz belə deyək də artıq ekstremə qaçmaqdır, amma müəyyən mənada məsuliyyət biz istehlakçının üzərinə düşür. Amma bunun da əsas səbəbi odur ki, biz birinci növbədə məsuliyyəti öz üzərimizdən şirkətlərin üzərinə atmışdıq ki, siz ətraf mühiti qoruyun, siz işçilərinizə yaxşı rəftar eləyin, siz işçiləriniz arasında fərq qoymayın, biz sizin məhsul olaraq öz funksiyamızı yerinə yetirəcəyik. Halbuki, yəni belə deyək də aktivizm və yaxud da progressiv cəmiyyətə aparan addımlar belə olmur. Biz məsuliyyətimizi dərk etməli və onun uğrunda həmin istiqamətdə addım atmalıyıq. Hər bir istehlakçı fərd olaraq. Amma dediyim kimi artıq bütün məsuliyyət şirkətlərin üzərinə keçir və şirkətlər müəyyən mənada bunu düz eləyəni də var, pis eləyəni də var, yalan formada eləyəni də var, yanlış formada eləyəni də var və tamamilə səmimi formada eləyəni də var. Çünki istənilən halda həmin addımlar, həmin nəticələr şirkətin mənfəətinin azalmasına da gətirib çıxara bilər, artmasına da gətirib çıxara bilər. Bir çox hallarda şirkətlər üstünlük verirlər ki, atdıqları addımlar böyük risk doğurmasın. Məsəl üçün, ən yaxşı nümunələrindən biri bəlkə də Pepsi-nin Kendall Jenner'ı Black Lives Matter, yəni irqi ayrı-seçkiliyə qarşı olan kampaniyasını istifadə etməsidir və irqi ayrı-seçkiliyi üçün aparılan bu boyda aktivizmin, bu boyda insanların toplaşmasını, insanların tələblərini çox primitiv formaya salmasıdır və insanlar buna
kəskin şəkildə etirazını bildirəndə artıq Pepsi də geri addım atmalı olur. Və yaxud da 2019-cu il idi, yoxsa 20-ci il idi George Floyd Minnesota şəhərində öldürüləndən sonra biz nəyi görürük? Top 100 brendin, dünyada ən böyük, ən çox dəyərə sahib olan 100 brendin 76-sı 3 həftə ərzində, yəni həmin o cinayətdən 3 həftə ərzində bu cinayəti pisləyən və yaxud da cinayətin səbəblərini aradan qaldırmağa yönəldilmiş tələblər ortaya sürən press relizlər buraxdılar, məlumatlar bildirdilər. Amma məsəl üçün Chicago Universitetində Booth Business School'un araşdırması var idi. İnsanların, xüsusilə bu Twitterdə daha çox, çünki Twitterdə biz nəyə şahid oluruq ki, instant kommunikasiya, yəni dərhal kommunikasiya çox sürətli olduğundan reaksiyanı orada ölçmək daha rahat olur. Sentiment analizi, yəni fikrə bildirilən, insanların fikrə bildirdiyi münasibəti göstərən analiz aparılanda nəyə görülür? Netflix həmin 3 həftə ərzində 3 press release yayımladı. Birinci press release-də belə addımların pisləndiyini, belə addımların Netflix şirkətinə yeri olmadığını bildirdi. İnsanlar tərəfindən neqativ qarşılandı. Çünki bu çox ümumi bir yanaşma idi. İkinci addımda, ikinci press release-də Netflix bildirirdi ki, biz bununla mübarizə aparmaq üçün dəstək olacağıq, müəyyən qədər resursumuzu, maliyyə resursumuzu ayıracaq və s. Bu da neqativ qarşılanmalı, çünki qeyri-müəyyənlik daşıyırdı. İnsanlar artıq konkretlik görmək istəyirlər. Üçüncü press release səhv eləmirəmsə 17 gün yoxsa 16 gün sonra yayımlanmışdı. Həmin press release yayımlandıqda artıq konkret məbləğ bildirilmişdi ki, növbəti konkret müddət ərzində 100 milyon dollar Netflix şirkəti bu problemin aradan qaldırılması üçün, qaradərili icmalara dəstək olmaq üçün ayıracaq. Artıq həmin vaxt biz nəyi gördük? Ümumi sentiment analizində neqativ fikirlərin, cəmiyyətin neqativ reaksiyasının pozitivə doğru dəyişdiyini gördük. Deməli, insanlarda məsuliyyət var və məsuliyyətini dərk edirlər. Sadəcə olaraq bunu nə zaman istifadə edib, nə zaman istifadə etməyəcəkləri müəyyən mənada, belə deyək də, həmin şirkətlərin və yaxud da cəmiyyətdə fikir sahibi rolu oynayanların manipulyasiyasına bağlıdır. Yəni, elə şirkətlər vardır ki, onlar uzun illərdir nə gender balansını qoruyurlar şirkətdə, nə işlərinə yaxşı rəftar edirlər. Məsəl üçün, Amazon bunun ən yaxşı nümunələrindən biri. Amazon bir çox ştatlarda minimum əmək haqqından daha az maaş ödəyirdi və insanlar buna reaksiya bildirirdilər. Amma heç kim 2 gün gözləmək əvəzinə, yəni məhsulun çatdırılmasını 2 gün gözləmək əvəzinə 3 gün gözləmək istəmədiyi üçün bununla bağlı bir şey eləmirdi. Amma boykotun effektiv olduğu nümunələr o zaman olur ki, sənin atdığın addım, sənin göstərdiyin reaksiya şirkətə mənfi təsir göstərsin. Bunun bəlkə də ən yaxşı nümunəsi 1955-ci il Alabama avtobus boykotudur. Yəni Rosa Parks avtobusda ağdərlilər üçün ayrılmış yerdə oturulduğuna görə ayrı-seçkiliyə qarşı qoyanda və həmin cəmiyyət, həmin icma avtobusları boykot eləyəndə təsir oldu. Nəyə görə? Çünki həmin avtobusların istifadəçilərin, həmin avtobuslardan istifadə edilənlərin 4də 3-ü qaradərili icma idi. Yəni sənin müştərilərinin 4də 3-ü sənə qarşı reaksiya göstərəndə mənfi təsir olur. Yox, əgər göstərməyəndə, yəni bizim kimi, məsəl üçün biz məhsulu 2 günə yox, 3 günə almaq istəmirik. Yəni əlavə bir gün belə gözləmədiyimiz üçün insanlar orada daha ağır iş şəraitində, daha az maaşla, daha belə deyək də insan üçün, insan hüquqlarına zidd olan şəraitdə işlədilirlər. Və biz bunlar yaşamağa razıyıq. Nəyə görə? Çünki orada hər hansı bir dəyişiklik bizim həyat standartımıza mənfi təsir edəcək və yaxud da bizim ən sadə nümunədə dediyim kimi 2 gün əvəzinə 3 gün gözləməyimizə gətirib çıxaracaq. Və insanlar da müəyyən mənada riyakardırlar. Yəni tək siz, mən və yaxud da bütün xüsusi fərdlər olaraq demirəm. Yəni bütün cəmiyyət olaraq bu məsələdə ikili standartlar tətbiq edirik. Yəni biz Amazonu məsəl üçün ABŞ cəmiyyəti və yaxud da bu Amazonun fəaliyyət göstərdiyi anbarları olan ölkələrdə yaşayan insanlar Amazona qarşı bu müqaviməti göstərə bilmirlər. Nəyə görə? Çünki həyat standartlarına mənfi təsir eləyir. Yəni ona görə də insanlar məcburdular ki, daha doğrusu məcburla demək istəmirəm. İnsanlar əgər şirkətlərdən daha yaxşı reaksiya və brend aktivizmdə həqiqətən səmimi münasibət görmək istəyirlərsə, həm öz məsuliyyətlərini dərk etməlidirlər, həm şirkətin məsuliyyətini dərk etməlidirlər, həm də şirkəti konkret dəyişikliyə sövq edici addımlar atmalıdırlar. Bu addımlar atılmadığı müddətcə şirkətlərin bu aktivizmi bir çox hallarda yalançı və yaxud da sırf göz boyama məqsəd daşımış olacaq. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.